Salam dəyərli izləyicilərimiz, bugün bizim sahibimiz Extra Sense Nadim Əlixanovdur. Nadim bəy, sizi salamlayırıq. Dəyərli izləyicilər, sizin nəzərinizə bir şey çatdıraq ki, bir neçə ay əvvəl Nadim bəy bizə müsahibəsində bildirmişdi ki, müharibə gözlənilir, eyni zamanda məmurların həbsi və digər məsələlər oldu ki, onlar öz, belə deyək, doğru çıxdı və bugün biz də bunları nəzərə alaraq yenidən Nadim bəyə müraciət etdik. Düşünürük ki, növbəti proqnozlar da yəqin Nadim bəydən olacaq. Ona görə də vaxt itirmədən keçək suallarımıza. Nadim bəy istəyərdi ki, qarşıda bizi, ümumiyyətlə bu müharibədən çıxmış Azərbaycanın, eyni zamanda bu koronavirus xəstəliyinə tutulub ölkədə xeyli itkilərimiz var. İstəyərdi növbəti mərhələdə bizi hansı problemlər gözləyir, ümumiyyətlə hansı dəyişikliklər olacaq? Birinci, hər kəsi baxan salamlayıram. İkincisi də ki, bəyərsiz video arxasında qeyd etmişdiniz ki, ekstrasenslər o qədər də bir mənalı qəbul eləmir. Amma belə bir şey də var ki, mənim dediyi bir çox şeylərin öz əksini tapdığını, bunu məni izləyən Instagramda olan dostlarım çox gözəl bilir. İndi mən çox proqnozları demişəm də, Cavid bəy, vaxtilə də demişəm, indi də deyirəm. Hansı ki, Instagram səhifəsində mən gələn illərlə və bu müharibənin bitməmişdən əvvəl, başlayandan əvvəl və koronavirusun bir çox müsahibələr öz Instagram səhifədə vermişəm. Çoxları orada baxıb görə bilərlər ətraflı olaraq. Sizin üçün qısa konkret hal-hazırdakı duruma aid bir proqnoz verin kanal üçün. Mən yaxın 2021-ci ildə belə Mart-aprelə qədər çətinlik, gərginlik olacağını görürəm. Bu hansı sahə ilə bağlıdır? Həm ən birinci koronavirusla əlaqədərdir, birincisi. İkincisi də ki, bu həbərədə Azərbaycanda Qarabağ məsələlərin arada atışmalar olması, yəni bu əsas üçün mən müharibə 44-45 gün müharibədən söz açmış demişdim. Öz tarixlərinlə var ki, mən orada paylaşımlarda. Bəli, bir şeydə üstüm sözü kəsirəm. Dəyərli izləyicilərimiz, siz Nadim bəyin öncəki müsahibələrində adını, soyadını və Kanal 13 YouTube-da yazıb o müsahibələri görə bilərsiniz. Həqiqətən də müharibənin olacağını orada qeyd etmişdi. Başqa bir kanallarda var idi ki, müsahibələr alanda. Mən ürəyimə damlışdı ki, 45 gün. Mən 45 günün qələbəsindən danışdım və ayın 8-i dedim ki, 8-10 arası 1-2 gün oyanma qələbəni görürəm dedim milləti. Bir çox şeyləri hətta tarixinə qədər düz qədir. Onu deyəndə ki, bəzilər deyir, hər şey bilən Allahdır. Allah hər şey yaradandır və hər şeyi yaratmış, hər şey özü Allahdır. Amma Allahın yaratdığı bəzi insanlar da var bizim kimi. Məsəl üçün, Türkiyədə bir insan var, o silah, bayraqdar silah yaradıb. Bu da bunun Allahın verdiyi vergisidir, cavan adamdır. Ondan da o qədər qatdıq güclü professorlar var ki, o şeyi yarada bilməyib, bu cavan adamını yaradıb. Hər bir sahədə bir nəsə edən bir hegemon adam varsa, o onun üçün Allahın verdiyi vergi deməkdir. Bizim üçün də belə bir his, analiz eləməyə bir güc verib. Niyə görə biz bunu Allahın işinə qarışmış kimi hesab edirik ki, bu bizim millətimizin düzgün başa düşməməyi, analiz eləməməyindən irəli gələn bir şeydir. Ha belə ekstrasensorika, bugünkü gün hər küncdə bir ekstrasens çıxıb, bəzilər efirlərdə ekstrasensan deyib, klonluq eləyirdi, millətin gözündən düşüblər. Təbii ki, bu nə oldu, onu bilmirlər. Bunun bir məktəbi yoxdur, bunun bir universiteti yoxdur. Bu sadəcə olaraq bir maşinlik tipli insanlar bundan istifadə elədiyi üçün ekstrasenslərə qarşı biraz inam etib. Amma mən bunu doğrultdum, bunu var olduğunu göstərdim öz proqnozlarımla. Nadim bəy, üzr istəyirəm. Sizin proqnozlarınız digər ekstrasenslərdən ona görə fərqlər ki, siz daha çox ciddi mövzulara yanaşırsınız. Yəni belə deyək, digər ekstrasenslər hansı bir müğənninin ərə getməyindən danışırsa, siz daha qlobal məsələlər, elə dediyim ki, müharibə, siz demişdiniz ki, həqiqətən bir il əvvəl və 6-7 ay əvvəl heç kim inanmazdı ki, Azərbaycanda yəni, müharibəyə başlayır. Yəni, bu bir reallıqdır. Və siz bunu cəsarətlə dediniz, bayaq qeyd etdiyim kimi düz çıxdı. İstəyirdik ki, mövzudan kənarlaşmayaq və yeni proqnozları, çünki ola bilər elə izləyicilər var, sizi təzə tanıyır, yeni izləyir. Hər halda onlar üçün də maraqlı olar ki, siz nə qədər doğru deyirsiniz. İstəyirdik ki, konkret keçək proqnozlarımıza. Konkret proqnozlara mən yenidirəm. Müharibədən dərhal sonra təzədən bir atışma əsgərlərin
ölməsi və gərginlik olacağını demişdim. Hal-hazırda bu yaxınlarda elə bir şey olub və bunu olub, hal-hazırda biraz gərgindir orada vəziyyət. Bizim saziş bağlanan gecələrin bir neçə saat əvvəl mən proqnoz verəndə Rus oyunlara başlayacaq demişdim, proqnoz vermişdim. Mən bir də özüm şoka düşdüm ki, saat haradasa 10-11-lə 9 arasıydı. Mən bunu proqnozu verib paylaşım eləyəndə Instagramda. Bir də o birdə saziş bağlandı və biz qələbə sazişi imzalandı cənab prezident. Biz onu saat 1-də gördük gecə. Və mən onları olana kimi mən demişdim ki, bilirsiniz, indi çox okumunu görən baxanlar bilirlər. Mən Rus oyunları demişdim. Rus oyunları olduğunu indi çox adam danışır. Bəs onun nəticəsi nə olar bizə bu oyunların? Bu oyunların nəticəsi, burada söhbət Qarabağ və Ermənistan deyil Rusa maraq. Mən şəxsi fikirlərimi izah edirəm. Rusa maraqlı olan gələcəkdə İranın yanında olub İranı qorumaqdır. Mən elə düşünürəm. İranına güc qatmaq və o ərazidə Türkiyəyə və ya başqa İsrailə və ya kimlərəsə əsas NATO-ya qarşı durmaq. Yəni, öz gücünü orada göstərmək. Ona görə də o torpaq, o yer onlara lazım idi. Ondan ötürü də Rus burada bu oyunu oynamalıydı. Yəni, bu oyun dərkən Azərbaycan üçün bir xeyirdir bu. Təbii ki, Azərbaycan öz xeyli torpaqları azad edib hal-hazırda. Amma Ermənistan üçün mən bu xeyirlidir mi deyil deyə bilmərəm. Çünki məncə xeyirli olmaz. Çünki onlar xeyli itki verdi və əraziləri onlardan biz aldığı üçün. İndi bu şey də var ki, bizim yenə də dediyinə görə bir nə qədərsi torpaqlarımız qalıb deyir orada. Çox adamlara maraqlıdır ki, bunlar nə tər olacaq. Mənim hissimcə onlar hələ ki Rusun istədiyi kimi idarə olunacaq. Çünki Rus böyük güman bir ölkədir. Rusun istəmədiyi halında heç bir... Bəs bizə qayıdacağı, o sülməlamların oradan çıxacağı gözlənilir, yoxsa? Çünki bəzi məlumatlarda var ki, növbəti 5 ildə, yəni müqavilənin vaxtı bitənə qədər yenidən bir sindidis bir oyunlar ortaya çıxacaq və orada oradan çıxmaz sülməlamlar gəlir. Bir siz nətərdir, bizə insanlar baxdığı üçün, mən bir çox şeylər ekstrasiyas olduğu üçün açıq şəkildə hiss etsəm də belə demək olmur deyə bilmirəm də. Çünki elə şeylər var hiss etdiyi. Biraz insanlar haradasa inanan təbəqə qorxuya düşür və ya bəzi-bəzi şeylər, özümə ziyandır bəzi şeylər demək. Çünki nə olsun ki, bir tərəfin xoşu gəlirsə, bir tərəfdə xoşu gəlməyənlər var. Ona görə də qısa və konkret belə bir misal pasan bir şey deyim sizə. Axı dedim, burada söhbət Qarabağda Ermənistanın Azərbaycanın getmir. Rusiya, Ermənilərin, Azərbaycan, Navruz bir yerdə birləşdirərək, bir-birinizin başa düşən bir vəziyyətə gətirərək bu mövqədə Rus istəmir iki kəllə baş-başa gəlsin. Burada istəyir ki, Rus özəlləşdirən bir vəziyyət alasa bu gücü öz arxasında götürsün və bura qarşı giriş edən, burada oyun qurmaq istəyən NATO-ya qarşı, İranın üstündə oyun qurmaq istəyən bugünkü gün onları deyirlər çoxları. Bir də bəzilər mənə deyə bilər ki, YouTube-dan filandan baxıb danışırsın. Mən müharibə qutaran sabahki gün, var da Instagramda, baxa bilərlər. Mən dedim, hətta qutarana qədər, dedim ki, qutarana qədər müharibə olma, qutarana qədər Rus oyunları başlayır. Bu o demək idi ki, mən o vaxtdan bunu hiss eləmişdim ki, Biden, yəni Amerikada prezident dəyişiləcək, fərq etmir orada Biden oldu, nə bilim, kim olursa olsun. Orada kongreslərin və gözə görünməyən insan, dünya idarə edən insanların bir dünyada baş verməli olan bir oyun var. Və NATO ilə Rusiya üz-üzə gətirən oyun. Onlar da başqa bir stadionda futbol oynamalıdırlar, misal çəkilənməsizlər. Yəni, Rusiya birbaş olaraq özünə qarşı hərəkət edə bilməzlər. Bunlar ona görə də Rusiyanın qulağını tutmağa çalışırlar NATO. Oradan görürsünüz, Belarusiyanı qarışdırırlar. Oradan üzr istəyirəm, Qırım qarışdırır. Bunlar hamısı hazırlanmış qartlardır. Nə vaxtsa partlayacaqlar bunlar. Nadim bəy, bir önəmli sual da var. Çox üzr istəyirəm, mən bu sualı qaytarım. Tam olaraq deyə bilməmişəm. Bu hal-hazırda bir məşq mərhələsi prosesidir. Qarabağın, Azərbaycanın döyüşü, bu bir məşq mərhələsidir, bu Riqon üçün.
əsl futbol oyunu, əsl turnuvası, əsl oyunlar 2022-də, 2023 o illərdə başlanacaq. Hı-hı. Amma orada Qarabağda Azərbaycanla Ermənistan savaşı deməzdik mən. Orada əsasən İran. Futbol dedinsə qrup mərhələsinin oyunları olar. Belə demək olar ki, İran əsasən də Azərbaycan üçün orada elə bir Azərbaycan balaca ölkə, Azərbaycan düzdür, erməniləri öz yerinə otuzdurub, Azərbaycanın gücü var. Amma Azərbaycan hegemon büyük Rusiya ilə, sonra deyim sizə Amerika ilə və bu kimi ölkələrlə yəni açıqdır. Həm əskərlərin sayı cəhətindən, həm mövqeyi, yəni biraz baxma da onlar çox gücə o kadar rahat deyil. Ona görə də o ölkələrin əsas dünyada dünya 3-cü dünya müharibə başlayıb insan azaltmaq bir prosesi var. Bu koronavirus da bunun bir tərkibidir gözə görünməyən. Bu koronavirus mən indi deyirəm. Bu koronavirus sualına bizim və axırıncı bir sual verək, onun tərkibidir. Çünki aidiyyatı var bu məsələyə, orada cavab verərsiniz Nadim bəy. Demək biz yəni, az... Ona görə demək istəyirəm ki, Cavid bəy, bu özü də müharibədən xəbər verirdi bunu ya. Mən bunu demişdim 2019-un əvvəllərində. Ha, hazırlıq. Mən sizə şəxsən kanalınca müsahibələrdə demişdim ki, Cavid bəy, 2020-dən 25-ə qədər büyük oyunlar var. Mənim Instagramda onları dediyi sözlər və onu yazdığı tarixlərə qədər var paylaşımı. Hər kəs onu görə bilər. Nadim bəy, Azərbaycan tarixində görülməmiş bir hadisə baş verdi eyni zamanda müharibə vaxtı. Xalq ölkə başçısının ətrafında belə birləşdi. Yəni biz zaman-zaman görmüşdük. Yəni istər 90-cı illərdən, istər bu dövrə qədər belə bir məsələ heç vaxt ortaya gəlməmişdi. İnsanlar arasında istər bir-birinə olan münasibət, istər Ali Baş komandana, istər orduya çox böyük sevgi göstərdilər. Malını, canını, hər şeyi qurban verməyə hazır idilər. Və sualım belədir ki, belə və bu vəziyyət nə vaxta qədər davam edir? Çünki siz zaman-zaman həm də iqtidar müxalifət münasibətlərindən də proqnozlar verirdiniz. Düşünürəm ki, sizin bu barədə fikirləriniz olacaq. Bugünkü gündə mən çox şey belə nəsə demək düzgün deyil. Mən həm kumildə, yəni deyilən bir şey var. Əli bəy Nəqiyev var, o bizim Detixanın böyüyüdür. O nə qədər ki orada olacaq, oturacaq, o qədər də bizim dövlət üçün heç bir qorxusu yoxdur, heç bir şeydir. Mən öz şəxsi alim. Ya o vardı deyirsiz, işini yaxşı görərdi. Mən elə düşünürəm ki, o çox güclü bir adamdır. O aparatdır onun başı. Yəni o bu dövləti ələ içində gözəl saxlaya bilər ki, və başqa qurumlara da mənim şübhəm yoxdur. Amma o şəxsən mən onun qurumu olduğu üçün bunu birinci dəfə də mən deyirəm. Yəni bu dövlət üçün, dövlətin içində və başqa belə bəzi dövlətlərin için hansı ki tərkibindən burada ola biləcək başqa oyunlar tərkibində terror, bu kimi şeylər etməyə qoymaz. Və o kimi insanları da o tez ortadan götürülür və kimin kim olduğunu üzə açır. Ona görə də cənab prezident, ona görə bəzi insanları aradan götürməklə, yəni ki... Haqsa, icra başları yəqin nəzərdir. Vəzifədən uzaqlaşdırmaqla, bəzi insanlara öz yerini göstərməklə, mən də elə düşünürəm ki, bu Əli Bəy Nəqiyev gələndən sonra olub bu kimi çox şeyləri. Onun görə də bu halk ücə cənab prezidentin əsl siyasətini ücə gözə görülür. Nə qədər orada olacaqsa o kişi, o qədər də bu cənab prezidentin siyasəti hələ o qədər də çox sevəcək. O qədər. Çünki cənab prezidentin siyasətinin qabağını alan bəzi məmurlar var. Bəziləri də yenə də var, onlar da gedəcək. Hələ az, hələ onlar bəziləri yenə hiss edirəm ki, hələnin öz vaxtı var. Hələ bir struktur formalaşacaq ki, burada bilirsiniz, məmur cəmaatın içində, nə tək ki, xaricdə gedir, adi gedir, oturur, ələ bir vəziyyət formalaşacaq, o ələ olmalıdır. Bu şeydə xəbər ondan verirdilər. Artıq heç hikmət acib o adımı atıb. Bəli, bu şeydə ondan xəbər verirdilər ki, bu müharibə vaxtında da birləşməkləri. Çünki cənab prezidentin o çıxışları, səy göstərməsi və öz torpaqları almaqdan ötürü etdiyi hər bir addım, hər bir onun dediyi söz, onun söz olaraq yox, onun mimikalarından görünürdü ki, o nə dərəcədə yəni ki, bunu istəyərək edir. Ha belə də sağ olsunlar bizim dövlətimizin yanında olan başqa dövlətlər, onun da bir siyasətdir də, onları da yanına çəkib, bunlara təbii ki, istədiyi mövqəyə gətirməsi üçün cənab prezidentin siyasəti böyük rol oynayır.
Ona görə də demək istəyirəm ki, bu bizim dövlətimizdən, özümüzdən asılı olmayan şeylər var gələcək üçün. Məsəl üçün, dünyada dünya müharibə başlayacaqsa, dünyada insanların sayı azalacaqsa, biz balaca bir dövlət olaraq, cənab və ya başqa bir cənab, bizimkilər neyə bilərlər ki? Çünki burada dünyada baş verən bir proseslərin özə bir tərkib hissəsi olunur. Ona görə də 2022-2023-cü illərində dünya özəlində büyük hazırlaşmış qartlar partlamağa başlayacaq. Onu görürəm. O da Rusiya ilə Amerikanın qurduğu oyundur. Başqa dövlətlər öz tərəfinə çəkərək oyunlar qururlar. Söhbət də insan azalmaqdan gedir. İndi o proses başlayıb gözə görmədiyi şəkildə. Amma bu sonra hal-hazırda orada Kəşmirlə əlaqədar mən demişdim Afqanistanla Hindistan problemi təzədən orada atışma hal-hazırda Qırım sakit durmur, Belorusiya orada Polşayla, Litvayla orada insan, yəni hər ölkənin daxilində insanları zombiləşdirən, gərginləşdirən bir hal yaraşdırır. Yediyindən, qidadan, oradan, buradan. Bunu gözə görünməyən insanların etdiyi şeylərdir. Bu da gətirib çıxardacaqlar büyük bir savaşa. Bu savaşda mən düşünürəm ki, qaçılmazdır. Çünki bunu edənlər gözə görünməyən, yaxası tuta bilməyən adamlardır. Ona görə də bəzi prezidentlər, bəzi insanlar da bəzi hallarda onları gücü çatmır, niyə bilərlər? Ona görə də bu özü də Rusiya bunu başa düşdüyü üçün biz çoxları deyir Rus pisdir. Rus düzdür, bizim ölkə üçün yaxşı bir şeylər etməsə də Rus bura gəlməyin səbəbi özünü və İranı qorumaq üçündür. Mən elə düşünürəm, mənim şəxsi fikrim. Təşəkkür edirəm Nadim bəy. Dostlar, biz daha nəzərdə çatdırıram bugünkü müsahibimiz tanınmış ekstrasens Nadim Əlixanovdur.